Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da gelen ilde pensiyaların indeksasiya edilerek artırılması nezarda tutulur. Bunu trendde Milli Məclisin Əmək ve Sosyal Siyaset Komitesinin sədri Musa Quliyev deyib. O bildirib ki, her ilin əvvəlində əmək pensiyaları artırılır. Artırılma mexanizmi də belədir. Əmək pensiyalarının sığorta hissəsi əvvəlki ildəki Respublika üzrə orta aylık əmək haqqının artım faizinə uyğun olarak indeksləşdirilir. Keçən il Azərbaycanda orta aylık əmək haqqı 15% artmışdı və bu ilin əvvəlində də Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanda əmək pensiyalarının bütün növləri 15%'lik indeksasiya olundu və artırıldı. Hazırda yaşa görə əmək pensiyalarının orta məbləği 460 manatı ötüb və gələn il üçün bu məbləğ 500 manatı keçəcək. Çünki ölkəmizdə aparılan doğru sosial-iqtisadi siyasət, iqtisadiyyatın şaxələndirilməsi, qeyri-neft sektorunun inkişafı, o cümlədən də neftin dünya bazarında qiymətinin bizim proqnozlaşdırılmaz həddin yuxarı olması imkanı verir ki, biz gələn ildə pensiyaları artıraq, deyə Musa Quliyev deyib. O bildirib ki, bu il ərzində orta aylık əmək haqqının 15%'ə yaxın artırılacağı proqnozlaşdırılır.